1993-cü ilin bu günü istirahət gününə təsadüf etmişdi. Buna baxmayaraq, parlamentin fövqəladə sessiyası çağırılmışdı. Qəzetlərin yazdığına görə saat 12 tamam olmasına baxmayaraq, jurnalistləri içəri buraxmırdılar. Güclü polis nəzarəti içəridə əhəmiyyətli bir məsələnin müzakirəsindən xəbər verirdi. Yeni Müsavat qəzetinin yazdığına görə, jurnalistlərə rəhmi gələn vəzifə adamlarından biri onları zala buraxdıranda artıq iclas başlamışdı. Tamerlan Qarayev fövqəladə iclasın çağırılması səbəbini açıqlayırdı. Bu, Ali Sovet sədrinin istefa məsələsi idi. Bu istefa təkcə Gəncədə qiyam qaldıran Surət Hüseynovun tələbi deyildi. Elə parlamentin özündə də belə tələblər hər an səslənirdi. Onlardan biri də ana müxalifət sayılan AMİP-in sədri Etibar Məmmədov idi. İsa Qəmbər həmən gün hər şeyi neytrallaşdırmağa çalışırdı ki, bizim heç bir günahımız yoxdur, orada heç bir cinayət yoxdur, orada qan tökülübsə onlar günahkardırlar və sual verəndə ki, məsuliyyəti kim daşıyır, heç kəs nə baş nazir, nə Ali Sovetin sədri, nə prezident, nə nazirlər heç biri demirdi ki, biz orada iştirak etmişik və kimin əmrini iştirak etmişik. Belə məlum oldu ki, qoşunlar öz başına gedib yığılıblı ora və orada nəsə toqquşma olub. Yəni, o gərginlik onunla əlaqədar idi. Yəni, mənim fikrim o zaman da, indi də həmişə də elə olub ki, bir hərəkət baş veribsə, birincisi, o etiraf olunmalıdır və ondan sonra da onun düzgün olub-olmaması müzakirə olunmalıdır. Etiraf olmasa da baş vermiş hadisənin təhlili vardı və onu İsa Qəmbər belə ifadə edirdi. Hadisələr Azərbaycan dövlətçiliyi üçün həddindən artıq mürəkkəb, çətin bir sınav oldu. Və təəssüf ki, Azərbaycan dövlətçiliyinin bugünkü vəziyyəti, bugünkü səviyyəsi bu sınaqdan çıxmağa imkan vermədi. Bu iki cümlə əlbəttə ki, zalda uğultuya səbəb olacaqdı. Müxtəlif suallara da həmçinin. O suallardan vicdanla verilmişi də vardı, qərəzli olan da. Cavablar da əlbəttə ki, adekvat idi. Amma yaranmış bu durum, müharibə şəraitində olan Azərbaycan üçün qətiyyən adekvat deyildi. Təəssüf ki, milli demokratik qüvvələr bu məsuliyyəti dərk etmək əzmində olmadılar. Surət Hüseynovun ya surəti, ya sürəti qarşısında özlərini tamamilə itirdilər. Sonunda əlbəttə ki, hakimiyyət də itirəcəkdilər.